Böyük Britaniyanın International Soul saytının apardığı araşdırmaya əsasən 2024-cü ilin ən təhlükəsiz və ən təhlükəli ölkələrinin siyasi açıqlanıb. Belə ki, dünyanın ən təhlükəsiz ölkələri sırasına İslandiya liderliyi edir. Sonrakı yerlərdə Lüksemburg, Norveç, İsveçrə, Danimarka, Sloveniya qərarlaşır. Xəritədə tünd qırmızı və qırmızı rənglərdə təqdim olunan ölkələr isə uzun müddətdir davam edən vətəndaş müharibələri və münaqişələr səbəbindən təhlükəli hesab olunur. Reyting, terrorizm təhlükəsi, insan hüquqlarının pozulması və səhiyyə xidmətlərinin fövqəladə hallarda effektiv cavab vermək qabiliyyəti ilə müəyyən edilib. Beləliklə, dünyanın ən təhlükəli ölkələri sırasında ilk yerləri Ukrayna, Cənubi Sudan, Əfqanistan, İraq, Pakistan kimi ölkələr bölüşür. Suriya, Liviya, Somali, Afrika, Yemen, Honduras, Haiti, Venezuela, Mali, Nigeriya, Burkina Faso, Sudan, Kongo, Efiopiya, Myanmar, Papua Yeni Gvineya dünyanın ən təhlükəli ölkələri sırasında yer alıb.